Meliorasiya və su təsərrüfatı açıq səhmdar cəmiyyətinin sədr müavini Rafiq Aslanovun oğlunun avtomobil kolleksiyası üzə çıxıb. Bu barədə məlumatı araşdırmacı jurnalist Cavanşir Həsənli paylaşıb. Jurnalist bildirib ki, avtomobillərinin bəzilərinin nömrələri soyadına uyğun ASL Nov kimi qeydiyyat alınıb. Kolleksiyada Bentley, Range Rover, Mercedes S-Class, C-Class, E-Class da daxil olmaqla xeyli sayıda avtomobil var. Nömrələrindən asılı olmayaraq fotolardakı avtomobillər eyni kolleksiyadandır. Statın sonu. Qeyd edək ki, son dövrlər Azərbaycanda yaranmış su problemi meliorasiya və su təsərrüfatı açıq səhmdar cəmiyyətinin fəaliyyətini gündəmə gətirib. Problemlər bu sahəyə ayrılan vəsaitin təyinatı üzrə xərclənmədiyini göstərir. Hətta dövlət başçısı ötən ay su təsərrüfatının vəziyyətinə dair keçirdiyi video konfransda bunları qeyd etmişdi. Stat. Əgər dəhşətli dərəcədə bu itkilər olmasaydı, biz mövcud su resursları ilə özümüzü tam təmin edə bilərdik. İndi bu məsələ araşdırılır. Bəzi hallarda itkilər 40%-dir və 50%-ə çatır. Bu dözülməzdir. Statın sonu.